Slovakiyanın Košice şəhərində təşkil edilən Avropa Çempionatında qalib gələn mini futbol millimiz vətənə qayıdıb. Qitə çempionlarını Heydər Əliyev adına Beynəlxalq Hava Limanında idman ictimaiyyətinin nümayəndələri, azarkeşlər və jurnalistlər qarşılayıblar. Belə bir nəticə qazandığımıza görə əlbəttə şadıq, milli komandadır, bayrağımızı yüksəklərə dalğalandırırıq, sevincliyik buna görə. Go, go, go final demişdim. Ve axırda da geldik, finala çıxdıq, dediğim söz tuttu ve finala çıxdı ve galip geldi finalda da. Qeyd edək ki, mini futbol yığmamız bir grupunda mübarizə start verib. İlk oyunda Rumıniyalılara uduzan təmsilçilərimiz sonradan İspanya ve Albanya kollektivlərinə galip gelerek playoff'a yüksəliblər. Burada isə ardıcıl olarak İsrail, Slovakiya ve Qazaxıstan komandalarını məğlub ederek finala adlayıblar. Həlledici maçda yeniden Rumıniya millisi ile üz-üzə gelen yığmamız 1-0 hesablı qələbə kazanarak tarixinde ilk defa Avropa çempionu olub.